Amerika Birləşmiş Ştatlarının İrana qarşı həyata keçirdiyi hərbi əməliyyatlar Vaşinqton tərəfindən dəqiq və effektiv zərbələr kimi təqdim olunur. Amma bu mənzərənin arxa fonunda daha böyük və mürəkkəb bir geosiyasi oyun gedir. Bu oyun isə yalnız ABŞ və İran arasında deyil, səhnədə Rusiya və Çin də var. Bu ölkələr açıq müharibəyə qoşulmadan ən böyük strateji qazanc əldə edən tərəflər kimi görünür. İran özellikle balistik füze konularında Rusya ve Çin'den ve biraz da Kuzey Kore'den teknolojik imkan ve kabiliyetlerinden yararlanma cihetine gittiği, Amerika ve İsrail saldırılarına karşı kendini savunduğu görülmektedir. Özellikle uydu sistemlerinde Rusya ve Çin'in imkan ve kabiliyetlerinde İran'a yardımda bulundukları ve İsrail ve Amerika Birleşik Devletleri'nin askeri yapılanmaları konusunda yer göstermelerinde yardımcı oldukları ortaya çıkmıştır. İran, Moskva və Pekin üçün sadəcə tərəfdaş deyil. Bu ölkə həm də ABŞ-yə qarşı dolayı mübarizə meydanıdır. Rusiya bu münaqişədən artıq konkret dividendlər qazanır. Enerji qiymətlərinin artması Moskvanın büdcəsinə milyardlarla dollar gəlir gətirir. Bu isə Ukrayna müharibəsini davam etdirmək üçün kritik maliyyə mənbəyidir. ABŞ-nin diqqətinin yaxın şərqə yönəlməsi eyni zamanda Ukrayna cəbhəsində Rusiyaya əlavə nəfəs verir. Vaşinqtonun hərbi resursları bölünür, siyasi təzyiq isə zəifləyir. Amma məsələ təkcə iqtisadi və siyasi qazancla bitmir. Rusiya İranı kəşfiyyat məlumatları, hədəf göstərmə sistemləri və pilotsuz texnologiyalarla dəstəkləyir. Bu isə ABŞ-ni daha bahalı və məhdud sayda olan müdafiə sistemlərindən istifadə etməyə məcbur edir. Nəticədə Vaşinqtonun mükəmməl əməliyyat kimi təqdim etdiyi zərbələr əslində daha mürəkkəb müqavimətlə qarşılaşır. Burada Çin amili xüsusilə diqqət çəkir. Pekin açıq şəkildə müharibəyə qoşulmur, amma səssizcə texnoloji üstünlük oyunu aparır. İranın istifadə etdiyi bəzi sistemlər, xüsusilə naviqasiya və koordinasiya texnologiyaları Çin mənşəli dual use imkanları ilə gücləndirilir. Bu isə ABŞ əməliyyatlarının çözülməsi, yəni analiz olunması və zəif nöqtələrinin aşkara çıxarılması deməkdir. Başqa sözlə, Çin bu müharibəni canlı laboratoriya kimi izləyir, ABŞ ordusunun taktikası, silah sistemləri və reaksiyaları öyrənilir. Bu məlumatlar isə gələcəkdə xüsusilə Tayvan senarisində Pekin üçün kritik əhəmiyyət daşıya bilər. İddialara görə hətta ABŞ-yə məxsus bəzi qırıcıların vurulması və ya zərər görməsi hallarında istifadə olunan texnologiyalarda məhz Rusiya və Çin istehsalıdır. Bu birbaşa qarşı durma olmasa da dolayı müharibənin artıq yeni mərhələyə keçdiyini göstərir. Yəni ABŞ döyüş meydanında yox, üçüncü ölkə üzərində faktiki olaraq öz rəqiblərinin silahları ilə qarşı-qarşıya qalır. Bu isə klassik yox, boz zona müharibəsi adlanır. Çin və Rusiya bu strategiya ilə iki məqsədə nail olur. Birincisi, ABŞ-ni uzun, yorucu və bahalı münaqişəyə cəlb etmək. İkincisi isə Vaşinqtonun qlobal təsirini zəiflətmək. Rusya, Ukrayna savaşıyla ciddi manada bir bataklığa saplanmış pozisyonuyla enerjisini Ukrayna konusunda harcarken aynı hatayı Amerika Birleşik Devletleri'nin İran konusunda yapması Rusya ve Çin vasıtasıyla bugün temin edilmeye çalışıldığı görülmektedir. Yeni bir dünya sistemi kurulurken Amerika Birleşik Devletleri'nin küresel güç olmaktan artık düşürülmesi konusunun yaşandığı görülürken bu konuda Amerika'yı enerjisi, uluslararası siyasi gücü ve hegemon yapısının kırılması için İran bir paravan kuvvet olarak kullanılmaktadır ve bu da Amerika'yı önümüzdeki süreçte küresel güç olmaktan düşmeye, hatta ileri kaçmalarda bölünmeye kadar varacak bir sürecin
tetikleyicisi pozisyonuyla ortada durmaktadır. Yeni dünya sistemi İngiltere ve Çin tarafından inşa edilmektedir. Çin üçün bu münaqişə həm də enerji və iqtisadi qazanc deməkdir. Pekin İran neftini ucuz qiymətə alır və ödənişləri dollarla yox, yuanla həyata keçirir. Bu isə ABŞ dollarının qlobal hegemoniyasına zərbə vurur. Eyni zamanda ABŞ hərbi qüvvələrinin yaxın şərqdə cəmlənməsi də Tayvan ətrafında hərbi balansı Pekinin xeyrinə dəyişir. Beləliklə ortaya paradoksal vəziyyət çıxır. ABŞ İrana qarşı güc nümayiş etdirir, amma bu prosesdə əsas rəqibləri olan Çin və Rusiyanı gücləndirir. Ekspertlərin fikrincə, əsas risk də məhz buradadır. Vaşinqton diqqətini bir cəbhəyə yönəldərkən, digər strateji rəqibləri daha effektiv şəkildə mövqelərini möhkəmləndirir.